Cənab Prezident İlham Əliyev dünya şöhrətli bəstəkar Fikrət Əmirovun 100 illiyinin qeyd olunması ilə bağlı müvafiq sərəncam imzalayıb. Bununla əlaqədar Gəncədə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin dəstəyi ilə Azərbaycanın görkəmli bəstəkarı Fikrət Əmirovun 100 illiyinə həsr olunan ədəbi bədii gecə keçirilib. Tədbirin rəsmi hissəsindən sonra bəstəkarların mahnılarından ibarət konsert proqramı baş tutub. Fikrət Əmirov 1922-ci ildə Gəncə şəhərində anadan olub. Musiqi sahəsində xidmətlərinə görə SSR xalq artisti, Azərbaycan SSR dövlət mükafatları laureatı, Azərbaycan SSR Elmlər Akademiyasının müxbir üzvü kimi vəzifələrdə çalışıb. Möhtərəm cənab prezidentə təşəkkürümü bildirmək istərdim. Çünki bu sərəncam bizə çox böyük imkanlar verir. Hansı imkanlar? Nəinki Azərbaycanda, Gəncədə, Lənkəranda, Şəkidə, hər yerdə bu yubileylər keçəcək. Hətta İngiltərədə, Fransada, İtaliyada, bütün o Avropa ölkələrində bu yubileylə əlaqədar mütləq tədbirlər keçiriləcək və bu çox vacibdir. Çünki Fikrət müəllimin musiqisi, bilirsiniz, Azərbaycanın brendidir. Düşünürəm ki, onun haqqında kifayət qədər məlumat var, amma biz bununla kifayətlənməyib. Onun yaradıcılığını, onun əsərlərini dünya çapında, bundan sonra da tanınmasında, ümumiyyətlə onun əsərləri azərbaycançılıq mahiyyəti, xüsusiyyəti daşıyan bir əsərlərdir və düşünürəm, bunu biz təbliğ etməklə Azərbaycan ölkəsini, məkanını bir daha dünyada təbliğ edirik. Görkəmli bəstəkar 1948-ci ildə Bakı şəhərində dünyasını dəyişib. Cəmilə Nəsirqızı, Nazir Quliyev xanım, Mircəfərli, Dünya TV.